Bilirsiniz, bunun başlıca səbəblərindən biri də Azərbaycanda inancılıların, yəni o ibadət əhlinin, siz bilirsiniz, müştehitlərin yaxud imamlarının, liderlərinin Azərbaycanda olmamasından asılıdır. Şuşada Allah şükür Paşazadə və başqa din xadimlərlə bir yerdə Ocaq Nicat da ora getmişdi. Ocaq Nicat kimdir? Ayətullah Seyid Əli Xamneyinin Azərbaycan üzrə nümayəndəsidir. Şuşada məsciddə peşnamaz kim oldu? Ocaq Nicat oldu. Deməli, Allah şükür Paşazadə də Ocaq Nicata tabidir. Belə çıxır bu məntiqlə. Ölkəmizdə olan inanclı insanların başqa ölkələrdə olan din alimlərinə istinad etməsi təhlükəli məsələdir. Bu barədə politoloq yazar Sədrəddin Soltan öz müsahibəsində bildirib. Azərbaycan din xadimi və dövləti təmsil edən Allah şükür Paşazadənin Şuşada Xamneyinin nümayəndəsi Ocaq Nicatın arxasında namaz qılması isə hətta Azərbaycanda dini liderlərin xarici ölkələrə bağlı olduğunu sübut edir. Maldanba nə oldu? Ocaq Nicat öndə qıldı, Allah şükür Paşazadə onun arxasında qıldı. Deməli, hətta Allah şükür Paşazadənin belə dini lideri Azərbaycanda deyil. Və Azərbaycanda dini icmaların, dini cəmi, dini inancıların liderlərinin Azərbaycanda olmaması Azərbaycan üçün problem yaradır. Halbuki Azərbaycanda kifayət qədər savadlı, öz dövlətinə, millətinə bağlı din xadimləri var. Bunlar siyasətə qarışmırlar. Bunlar nə İranın, nə Qumun, nə Nəcəfin, nə Səudiyənin, nə Türkiyədən gələn müxtəlif sektatların qəbul eləmirlər. Bunlar nə Küveyti, nə Misiri, nə Tizbullanı, nə Talibanı, nə Əl-Qaydanı, nə işdi qəbul eləmirlər. Bunların imanı da, qibləsi də Azərbaycandır. Azərbaycan dövlətdir, onun əhalisi də onun maraqlardır. Bu tip, bu cürə insanlar, bu cürə din xadimləri Azərbaycanın din səhnəsində yoxdur. Hadisələr, elə son hadisələr sübut elədi ki, bəhbəhlə təriflənən Şahin Həsənli də Allah şükür Paşazadənin davamçısıdır. Yəni Şahin Həsənli də Ocaq Nicatın arxasında namaz qılanlardandır. Deməli, Azərbaycanda təbliğ olunan din liderləri hamısı Ocaq Nicatın arxasındadır. Ocaq Nicatın arxasında olmaq isə onların müştehitlərinin Ayətullah Seyid Əli Xamneyi olması deməkdir. Bu isə Azərbaycan üçün təhlükə yaradır. Bu nəyi yaradır? Bu həmən o yalan, avantürist fetvanın təbliğini və fetvanın təbliğ olunmasını, ayaq tutub yeriməsinə cəhd göstərməsini yaradır.